Mən Ağcabədi rayon sakini Bayram Vəzan Baxşeşoğlu. Bizim şikayətimiz bundan ibarətdir ki, bizim ailəmiz 30 ildən çox Üzeyir Hacıbəyev adına kolxoz arası işləyib. Hansı ki, 2011-ci ildə biz ləğv olmuş Dövlət Xəritəçilik Komitəsinə müraciət etmişik. Oradan bizim gəlib pay torpağımızı qanuni sənədlərlə, dövlət aktımızına əsasən, torpağımızı bu dövlət aktına əsasən, cizgilərinə əsasən, koordinatlarına əsasən gəlib bizim pay torpağımızı ölçüb biçib bizim özümüzə təqdim ediblər. Və 2013-cü ildə Ağcabədi rayon torpaq şöbəsinin müdürü Süleymanov Abbas, Ağcabədi rayon sakini Mustafa Əhəd Xəliloğlu ilə birləşərək qeyri-qanunsuz yollarla, saxta sənədlərlə mənim torpağımı cizgilərini dəyişərək, koordinatını dəyişərək öz yerindən başqa bir əraziyə salmışlar. Bununla bağlı dəfələrlə yuxarı orqanlara müraciət etsəm də şikayətimə baxılmır. Çünki Mustafa Əhəd Xəliloğlu ilə Süleymanov Abbas dostlar və pullu olduqlarına görə bizim bunlara gücümüz çatmır. Neçə dəfələrlə müraciət eləmişik. Mustafa Əhəd Xəliloğlu dilindən kağız yazıb verib ki, notarisi təsdiqləyir ki, mən həqiqətən Bayramov, Baxşeşin, Bayram və Zamin pay torpağını özünə təqdim eləmişəm, özünə vermişəm və buna əməl etmir. Bunlar Süleymanov Abbasın cinayət əməlləri hələ də qalır. Heç kim bunu cəzalandırmır. Yuxarı orqanlardan xahiş edirəm, Daxili İşlər Nazirliyindən, Baş Prokurorluqdan, Cənab Prezidentdən xahiş edirəm bu işə cinayət açılsın. Çünki bu Süleymanov Abbas çox da saxtakarlıq eləyib. Süleymanov Abbas çox rahatlıqla indi Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyində Ağcabədi rayon Kənd Təsərrüfatı şöbəsində işləyir. Yüksək vəzifə alıb, qohum-əqrəbası nazirliklərdə işləyir. Özün güclü adamları var. Deyirsin, sənin mənə gücün çatmaz. İndi mən kəndli fermerəm, kasıb adamam, qalmışam çarəsiz. Əmlak komitəsinə müraciət edirəm 6 saylı Beyləqan rayon ərazi idarəsinə. Mənə bildirirlər ki, sənin dövlət aktının arxiv nüsxəsi yoxdur. Hansı ki, dövlət aktının məndə bir arxiv nüsxəsi məndə olur, bir arxiv nüsxəsi dövlətin arxivində. Bunu da 2015-ci ildə Ağcabədi rayon torpaq şöbəsi müdiri Süleymanov Abbas sifariş əsasında oğurladıb, yoxa çıxardıb. Neçə dəfələrlə müraciət etdiyimə baxmayaraq mənim şikayətimə baxılmır. Saxta sənədlər düzəldib Mustafa Əhəd Xəliloğlu'na verib, saxta dövlət aktları verib, torpaq mənimsəyib, nə bilim, nə qədər saxtakarlıq edib. Xahiş edirəm bunu araşdırılsın. Gəlsinlər, mənim torpağımı 398 saylı dövlət aktına əsasən xahiş edirəm verilsin, köməklik göstərilsin. Cinayətkar Süleymanov Abbas da tutulsun, qanun qarşısına cavab versin. Sizdən artıq xahiş edirəm. Hər kəsə təşəkkür edirəm. Xahiş edirəm paylaşın, dəstək olun. Bütün orqanlar bizi görsün.